7 yaşımdan idmanla məşğul olam. Güləş üzrə məşğul olmuşam, idman ustasıyam. Hal-hazırda Braziliya Jiu-Jitsu, Grappling, Aikido və Binçunla məşğul olurum. 5 qat Azərbaycan çempionuyam gənclər arasında. Şəxsən öz yaşımı hiss eləmirəm. Mən özümü hardasa 30 yaşında bir gənclim görürəm. Tatamiyə çıxanda ancaq qələbə fikirləşirəm. Mən heç vaxt uduzmaq fikirləşmirəm. Mən hətta burada 100 kilo, 120 kilolarla çıxıram və heç vaxt uduzmuram. Tövsiyə edirəm ki, onlar aktiv olsunlar, ictimai yerlərdə çox olsunlar, hərəkət eləsinlər, heç vaxt evdə oturmasınlar. Mən şəxsən pensiyası olsam da, mən gəncliyimi itirmirəm, aktiv həyat yaşayıram. Zala girəndə heç vaxt fikirləşmirsən ki, nəsə mənim bir yaşım var. Burada hamı eyni yaşda. Eyni yaşdadır. Məncə mən min cavana dəyərəm.